Azərbaycan beynəlxalq hüququn norma və prinsiplərinə əsaslanan müstəqil siyasət aparır. Ölkəmiz enerji təhlükəsizliyinə töhfə verən və şərqlə qərbi birləşdirən nəqliyyat layihələrini həyata keçirən etibarlı tərəfdaşdır. Azərbaycan müxtəlif dini və etnik qrupların əsrlər boyu sülh və dostluq şəraitində birlikdə yaşadığı ölkədir. Bu fikirləri Milli Məclisin sədri Sahibə Qafarova ASEAN Parlamentlərarası Assambleyasının 43-cü Baş Assambleyasının 1-ci plenar iclasında çıxışı zamanı səsləndirib. Beynəlxalq birliyin məsuliyyətli üzvü olan Azərbaycan qlobal sülhə, əməkdaşlığa və inkişafa töhfə vermək üçün əlindən gələn edir. Bugün Azərbaycan COVID-19 kimi ümumi problemlərin həllində qlobal həmrəyliyin gücləndirilməsi üçün irəli sürdüyü təşəbbüslərlə BMT-dən sonra dünyanın ikinci ən böyük təşkilatı olan Qoşulmama Hərəkatına uğurla sədrliyə edir. Qoşulmama Hərəkatının parlament şəbəkəsi 2021-ci ilin noyabrında Madriddə təsis olunub və ilk Bakı konferansını bu ilin iyun ayında Azərbaycanda keçirib. Spiker diqqətə çatdırıb ki, Azərbaycanın beynəlxalq səviyyədə tanınmış ərazilərinin 20%-i 30 ilə yaxın idi ki, Ermənistanın işğalı altındaydı. Təəssüf ki, beynəlxalq təşkilatların, o cümlədən BMT Təhlükəsizlik Şurasının erməni qoşunlarının Azərbaycan ərazilərindən çıxarılmasını tələb edən çoxsaylı qətnamə və qərarları yerinə yetirilmədi. O əlavə edib ki, Ermənistan bu ərazilərdə etnik təmizləmə aparıb. Birinci Qarabağ müharibəsindən sonra təxminən 4000 Azərbaycan vətəndaşı itkin düşüb. İşğal illərində Ermənistan bütün şəhər və kəndlərimizi qəsdən dağıdıb, bütün tarixi, mədəni və dini abidələrə qarşı vandalizm aktı törədib. 2020-ci ildə Azərbaycan ərazi bütövlüyünü, beynəlxalq hüquq normalarını və tarixi ədaləti bərpa etdi. BMT Təhlükəsizlik Şurasının qətnamələrini özü icra etdi. İndi biz bu ərazilərdə geniş miqyaslı bərpa işlərini başlamışıq. Azad edilmiş ərazilər yaşıl enerji zonası elan edilib. Zəngəzur dəhlizinin açılması isə regionun nəqliyyat potensialını əhəmiyyətli dərəcədə artıracaq. Keçmiş məcburi köçkün ailələri artıq evlərinə qayıtmağa başlayıblar. Ancaq bu prosesin həyata keçirilməsinə ciddi maneələr var. Onlardan biri də ondan ibarətdir ki, Ermənistan bu ərazilərdə 1 milyondan çox mina basdırıb. 2 il əvvəl 2-ci Qarabağ müharibəsi başa çatandan bəri minaların partlaması nəticəsində 270-ə yaxın azərbaycanlı həlak olub və ya ağır yaralanıb. Milli Məclisin sədri çıxışında bildirib ki, Azərbaycan regionda uzun müddətli sülhün və sabitliyin təmin olunması üçün Ermənistana beynəlxalq hüququn 5 prinsip əsasında sülh sazişinin imzalanmasını təklif edib. Lakin Ermənistan destruktiv mövqe nümayiş etdirərək bu prosesə mənfi təsir göstərən ziddiyyətli bəyanatlar verir. Sabir Bilalov, ATV Xəbər.